Kulağa asın, kulağa asın. Kulağa asın, şəhidin başçı sözü var sizə. Kulağa asın, xahiş edirəm. Şəhidin başçı sizə sözü var. Allah sizə razı olsun. Kulağa asın, gör şəhid başçı nə deyir sizə? Mən sizdən Poladımın şərəfini istəyirəm. Poladımın adını istəyirəm. Poladımın zirvəsinə hörməti istəyirəm sizdən. Bir dənə onu tələb edirəm. Vətənimiz sağ olsun. Başımız sağ olsun. Hamımızın poladıdır. Ay xanım, hamımızın şəhidimiz bura gəlirmi? Gəlir. Hələ Qəbələdə rayonu ilə görüşdə. Gəlmir hələ. Ailəsi ilə görüş aparıblar. Gələndə hamı. Biz də siz kimi gözləyirik. İnşallah nə vaxt bu da çatacaq. Vətənin oğludur. Biz də sizi kimi gözləyirik. Biz də gözləyirik. Allah səbir versin. Biz də gözləyirik. Şəhidimizin cənazəsini biz də gözləyirik. Gəlsin. Bir bizim ailəndir. Azərbaycanımızın, Sumqayıtımızın şəhidi. Sumqayıtımızın. Allah gözünü versin. Mənim qardaşım sizin də qardaşınızdır. Sizin də atanızdır. Çox adam tanıyır Poladı. Qulaq asın, əziz qardaşlarımız, əziz bacılarımız, Allah sizdən razı olsun. Allah şəhidlərimizin, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Biləsiniz ki, hal-hazırda şəhidimiz gətirilir Qəbələnin Vəndam kəndinə. Və qərar belə olub ki, Qarabağ döyüşlərində ilk generalımızdır ki, rəhmətə gedib. Çox böyük hörmət əlaməti olaraq ölkə rəhbərliyi də belə məsləhət görüb ki, generalımız sabah 2-ci fəxri xiyabanda dəfn olunacaq. Bu gün şəhər rəhbərliyi də şəhidin qardaşı ilə görüşdü. Nə lazımsa, hansı kömək lazımsa, hər bir şey ortalığa qoydu. Bu gün o şəhid təkcə bu ailənin deyil, bu millətindir, bu xalqındır. Hər bir şəhid başçı, hər bir şəhid anası, şəhid ailəsi, şəhid evləri başın dik tutmalı, qürurla tutmalı. Çünki onlar bu millətin, bu torpağın bütövlüyü uğrunda toxunulmazı və canına keçiblər. Qabaq müharibə olsun, sərbəli olsun, ha? Mən sizə 100% əmin edirəm ki, işim budur. Vətəndaş sahibi, vətəndaş olsun. Mən normal bir çıxım gedim də, nəyə kimi? Yaxşı, yaxşı.